Salam, hər vaxtınız xeyirli olsun. Dəyərlı Faberlic komandası. E, biz bundan əvvəlki videoda starş direktor, yəni baş direktor rütbəsi necə olur, onun haqqında sizə məlumat verdim. İndi isə sizə e, çox gözəl rütbələrimizdən biri olan gümüş rütbəsi, yəni bundan növbəti hansı rütbədir? Gümüş rütbəsi haqqında məlumat vermək istəyirəm. Demə, biz e, baş direktor 5000 balla məsələn dem 5000 bal, deməli 2000 bal bizim şəxsi balımız və bir ədəd bizim şəbəkəmizdə 3000 ballı qrup rəhbəri və biz onu da baş direktor. Eee biz həmin rütbəni il ərzində, yəni 8 dəfə təsdiqləsək, bu zaman şirkət tərəfindən 600 manat premya da premyada alırıq. Yəni bizim direktor rütbəsinin premyası 1200 manatdır. Başlayıcı rütbəsi isə 600 manatdır. Və bizim gümüş direktorumuz. Baxın. Bu bizik və bizim şəbəkəmizdə 2 artıq 2-3000 ballıq qrup rəhbərlərimiz var. 3000 bal, bu da 2000 bal. Əgər bizim şəbəkəmizdə 3000 ballıq qrup rəhbəri olsa, 2 də direktorumuz olsa, bu zaman biz şəxsi balımız, şəxsi qrupumuzla 1500 bal etsək və gümüş rütbəsi açmış oluruq. Bu rütbəni də il ərzində 8 qat artıqla təsdiqləsə, bu zaman biz 2400 AZN pul mükafatı almış oluruq. Çox gözəl rütbələrdən biridir. Biz demək, biraz da məsuliyyətimiz artır, şəbəkəmiz də bir deyil, artıq 2 direktor rütbəsi ə, inkişaf elətdiririk və gümüş rütbəsi oluruq. 8 dəfə ardıcıl olaraq təsdiqlədikdən sonra, 1 il ərzində 8 kataloq təsdiqlədikdən sonra 2400 manat pul mükafatını şirkət tərəfindən alırıq.